Salam dostlar, xoş gördük hər birinizi yenidən Asbaxşının növbəti buraxılışında və məndən arxada olan posterdən artıq anladığınız kimi bugün 21 sual filmi haqqında danışacaq. Əslində mən bu filmi izləməyə gələndə xüsusi nəsə özəl bir şey gözləmirdim bu filmdən, çünki son zamanlarda Azərbaycanda çəkilən komediya filmlərindən elə də məmnun qalmamışam. Amma bu filmdə tam bir fərqli yanaşma var idi. Bu filmdə ayrı-ayrı epizodların olması çox gözəldir və düzdür, bütün filmlər ayrı-ayrı epizodlardan ibarətdir, amma burada bu biraz fərqli idi. Bu filmdə ümumiyyətlə bəyənmədiyim hər hansı bir nöqtə olmadı, yəni diqqətimi cəlb eləmədi ümumilikdə, çünki filmin ssenarisi çox gözəl idi. Baş prodüser və ssenari müəllifi Əli Mayılov. Mən əvvəl düşündüm ki, bu filmin ssenarisi düzdür, mümkündür bir nəfər tərəfindən yazılıb, amma bir neçə nəfər tərəfindən müdaxilə olunub. Çünki ssenari gözəl idi, həqiqətən gözəl yazılmışdı və bir beynin məhsulu olaraq bunu qəbul etmək mənə qəribə gəldi. Amma filmin sonunda kadrlarda göstərildi ki, bu filmdə olan qəhrəmanların real həyatda olan əvəzlərini göstərdilər. Yəqin ki, hadisələr sırf bu formada olmayıb, çünki radioda 10 min pul qazanmaq bu əlavədir əlbəttə ki, amma buna bənzər nəsə olub və filmdə olan qəhrəmanların eynisini filmin sonunda göstərdilər və filmdə nələri bəyəndim onları qeyd eləmək istəyirəm. Əvvəla Talehin ASTV tipli, belə deyim, danışması, sanki qeyri-səmimi danışır, amma əslində səmimi danışır. Mən belə dəyərləndirərdim, onu bəyəndim. Biz bunu Talehin videolarında da görürük. Talehin dostları, dostlarını çox bəyəndim. Nəyə görə bəyəndim? 3 fərqli dostu var və bu dostların hərəsinin özünə məxsus imici var və sadəcə olaraq bunlar gözəl dostlardır. Düzdür, real həyatda dostlar bu formada olmur, hərəsinin müxtəlif imici, birinin saç düzümü, birinin saqqalı, birinin keçəl olması, birinin saçı saqqallı olması, birinin yəni bu dost birinin eynəkli olması, bu dostlar çox gözəl seçilmişdi. Mənim xoşum gəldi. Talih və bu üç dostun olması özünü bir-birini çox gözəl tamamlayırdı. Bunu bəyəndim. Aktyor seçimi çox yaxşı idi ümumilikdə bu filmdə. Filmdə bəyəndiyim növbəti epizodlardan biri obrazın adı səhvələrimizə Cəmilə idi və Talih Cəmilədən ayrılırdı. Ayrılandan sonra onun döyülməsi və onun orada deməsi ki, mən indi daha çox daxili qanaxmadan əziyyət çəkirəm, nəinki vicdan əziyyəti çəkirəm. O səhnə xoşum gəldi və o kudo döyüş növü haqqında məlumatın yazılması. Onu da bəyəndim. Talehin ayrılıqdan sonra depressiya keçirmə məsələsinin günlərə bölünməsi və bunun bu formada göstərilməsi əla fikir idi. Mən çox bəyəndim bu filmdə reklamın tərzini. Xüsusilə taksinin reklamını bəyəndim. Nəyə görə? Ssenariya düzgün adaptasiya olunmuşdu, taksi xidmətinin reklamı. Buna yumor qatılması, maraqlı yumor olması. Bəzən o yumor dəyişir və müəyyən qədər dramanı sənə xatırladır, amma sonra yenidən yumor gəlir, bunu bəyəndim. Ümumilikdə bu filmin yumorunu nəyə görə bəyəndim? Çünki Azərbaycanda çəkilən yumor filmlərinin mən əksəriyyətini bəyənməməyimin səbəbi odur ki, oradakı yumoru mən qəbul etmirəm. Nəyə görə? Çünki bu kütləyə yönəlmiş bir yumordur və ortadan aşağı təhsili, dünya görüşü və zövqü olan insanlara yönəliydi məncə, əsasən kütləyə işləyir, amma bu yumor gözəldir, çünki ssenari gözəl düşünülmüşdü. Talih çox gözəl rol oynayır bu filmdə və Talihin obrazını bəyəndim, eyni zamanda onu da vurğulayım ki, onun dostları da çox gözəl oynayırlar, onlara əhsən. Xüsusilə keçəl bir dostu var, onun obrazını çox bəyəndim. Mən sadəcə xatırlamadım ki, bu aktyoru mən başqa hansı filmdə və yaxud da hansısa bir video çaxda görmüşdüm. Dəqiq yadımda ki, haradasa görmüşəm, amma xatırlamıram harada. Əgər siz bilsəz, xatırlasaz və bu filmi izləmişsinizsə və yaxud da Talih özü də bu videonun altında şərh bölməsində ya həmin aktyor özü də qeyd edə bilər başqa hansı filmdə mən onu görə bilərdim. Bir şey vurğulamaq istəyirəm. Düzdür, bu film komediya janrındadır və Talihin əksər videoları da komediya janrında çəkilib. Bu filmi izlədikdən sonra mən bir daha əmin oldum ki, mən Talihi drama janrında və yaxud da başqa daha ciddi filmdə, komediya yox da başqa bir janrda ciddi rolda görmək istəyirəm. Çünki baxmayaraq ki, Talih komediya janrında videolar çəkir və bu film də romantik komediya janrındadır, mən əminəm ki, Talih özünü komediyadan savay başqa janrda da sınamalıdır. Çünki mən bir izləyici tamaşaçı kimi bunu Talihdə görürəm və əgər belə bir təklif də olsa Talihə, demək istəyirəm ki, imtina eləmə, bu səndə var və mən əminəm ki, bu səndə
komediyadan da daha möhtəşəm alınacaq. Bu barədə düşün. Xoşuma gələn səhnələrdən biri də stomatoloq otağında olan görüş idi. Ümumilikdə bu filmdə mən boşluqlar görmədim. Yəqin ki, daha professional film sahəsindən başa çıxan insanlar o boşluqları görər. Sadəcə mən bir izləyici kimi, bir tamaşaçı kimi təhlil elədiyimə görə filmləri onları görmədim və xırda-xırda nüanslarla bu filmi zənginləşdirdiklərinə görə mən bu filmdən darıxmadım. Zövq aldım əvvəldən axıra qədər. Düzdür, mən səhər seansında baxırdım və məndən başqa sadəcə 2 nəfər baxırdı. Biz Nizami kinoteatrında izlədik bu filmi, amma üçümüz də gülürdük. Üçümüz də bu filmdən zövq aldıq. Filmin yaradıcılarına ilk növbədə minnətdarlığımı bildirmək istəyirəm. Bu filmi hər kəsə rahat vicdanla tövsiyə edirəm. Gedib izləyə bilərsiniz. Bu filmi mən tam rahat 10 ulduzdan 10-lu da verirəm. Filmin rejissoruna, quruluşçu rejissoru Ələkbər Əliyev, quruluşçu operator Naib Əhmədov, icraçı prodüser Subhan Rəsulov, baş prodüser və ssenari müəllifi Əli Mayulov, aktyorlar Talih Yüzbəyov, Aytən Əlizadə, Sərdar Gözəlov, Fatma Mahmudova, Allahverdi Yolçuyev, Rəşid Əliyev, Ziyad Qurbanov. Mən aktyorların rolunu bəyəndim, filmi bəyəndim, ssenarini bəyəndim. Gözəl film çəkmişsiniz uşaqlar. Filmin gözəlliyi ondadır ki, siz filmi sadə çəkmişsiniz, amma ssenarisini gözəl hazırlamışsınız. Mən komediyada axtarırdım belə bir şeyi Azərbaycanda. Sadə və gözəl film çəkmişsiniz, izləyiciyə xoş olan bir film çəkmişsiniz və 10 ulduzdan 10 ulduzu mən bu filmə tam aramlıqla, qəlb rahatlığı ilə verirəm. Hamınızı uşaqlar təbrik edirəm. Ola bilsin bu filmin kassa yığımları istədiyiniz kimi olmaya Azərbaycanda, çünki bizim izləyicilər xoşlanmırlar, risk eləsinlər Azərbaycan filmlərinə baxmağa. Amma əgər kimsə bu videonu izləsə, risk etmiş olmayacaq, geçsin 21 sual filmini rahat izləsin. Xatırladıram ki, izləyicilərimə və bu videonu izləyən hər kəsə, bu film haqqında mənim şəxsi fikirlərimdir bir tamaşaçı olaraq. Tövsiyə edirəm ki, bu filmi izləyəsiniz və izləyəndən sonra siz də öz fikirlərinizlə bu videonun şərhlər bölməsində paylaşasınız, bölüşəsiniz. Mənə maraqlı olar ki, siz nə düşünürsünüz bu barədə? Həm professional film sahəsində professional olan insanların fikri mənə maraqlıdır, həm də qeyri-professional olan adi izləyicilərin də fikri mənə maraqlıdır ki, siz bu filmi izlədikdən sonra onun haqqında sizdə hansı təəssüratlar yarandı, hansı fikirlər yarandı. Bu video sizə zərrə qədər də olsa, faydalı oldusa və bu videonu izlədikdən sonra gedib filmi izlədiniz və bəyəndinizsə, onu dostlarınızla paylaşa bilərsiniz. Dəstək olmaq üçün videolarıma şərh yazmağınız və videoya like düyməsini sıxmağınız yetərlidir. Hamınıza minnətdarlığımı bildirirəm ki, videonu izlədiniz, sona qədər səbriniz çatdı. Filmləri kinoteatrda izləməyi də unutmayın. Hələlik, növbəti görüşlərə dək. Sağ olun. Unutmamış onu da soruşum. Talih və filmin yaradıcı heyəti. Nəyə görə Talih bulvarda onu qovan bəyoğlan və onun dostundan qaçdığı zaman skamyaya oturur və skamyada oturduqdan sonra onun şalvarının düyməsi açıq olur? Ya mən orada kadrda nəyisə nəzərdən qaçırmışam ki, şalvarının düyməsi açılıb. Bu raqment, bu məqam nəyə görə idi? Onu başa düşmədim. Nə demək istəyirdiniz bundan? Yəni, hansı mesaj verilirdi?